Marneoli Munisipalitetinin icra hakimiyyətinin 18 mart tarixinə olan ənənəvi tədbiri baş tutdu. Tədbirdə icra başçısı, onun müavinləri, xidmət rəhbərləri və müvəkkilləri iştirak edirdilər. Tədbir həmişə olduğu kimi rayonda mövcud olan problemlərin və yeniliklərin müzakirəsi ilə başladı. İcra başçısı Mirab Topçuşvili əməkdaşlara Novruz bayramına hazırlıqla bağlı ciddi qeydlər verdi. Bayram artıq yaxınlaşıb. Nəsə işlərin tam hazır olmasını hiss etmirəm və bu məni narahat edir. Bəli, bilirəm ki, müəyyən işlərə başlanılıb qonaqlar dəvət etmişik. Bəzi güşələr hazırlanacaq. Küçələrdən keçsin və küçələrin bayram əhval ruhiyyəsində olduğunu hiss etmirəm. Ağaclar boyanmayıb. Bayram artıq bugündən başladı. Təbrik bannerləri haradadır, haraya asılıb? Nədən hiss olunur ki, bugün bayram başlayır? Dünəndən niyə bu işlərə diqqət yetirilməyib? Bugün bayram başlayır və bugün bannerlər asılacaq. Məhz hakimiyyət nümayəndələri gələndə hazırlaşmalı deyilik ki, mən bunu bilmirdim. İndiyə kimi hazır olmalıydınız, bugün danışıqlar aparırsınız. Bilirsiniz ki, bayram bugündən başlayır. Bu tarix hər il dəyişmir ki, eyni tarixdə qeyd olunur. Sabah hər şey hazır olmalıdır. Ayın 21-də hər yer təmiz, hər şey qaydasında olsun. Munisipalitetdəki tenderlər haqda xidmət rəhbəri Malxaz Samaşvili həmkarlarına məlumat verdi. Marneoli-də döngələrə asfalt qatının çəkilməsi ilə bağlı elektron tender aprelin 8-də baş tutacaq. Təxmini dəyəri 912 min laridir. Eləcə də Tamarisi və Qullar yoluna dair tender elan etmişik. Qalib gələnlər var. Yol işləri üçün MMC Aril müraciət edib. İçməli su, bəndlər və arıqlarla bağlı müqavilələr bağlanıb. Yalnız içməli su ilə bağlı təşkilat vaxtında sənədləri təqdim etmədi. Tenderi yenidən elan edəcəyik. Bugün Marneoli Nərmanov küçəsindəki binanın kanalizasiya işlərinə dair tender baş tutacaq. Martın 21-də isə Şalmiyanda körpünün işlərinə dair tender baş tutmalıdır. Kommunal xidmət rəhbəri bayram ərəfəsində xidmətdə problemlərin artdığını qeyd etdi. İcra başçının müavini Zaur Tapadadze vergi ödənmədiyi halda cərimə sisteminə müraciət etmələrinə dair xidmət rəhbərlərinə tapşırıq verdi. Bayramla bağlı işlərimiz daha da artıb. Kimin evdə köhnə nəyi var, hamısını atır. İki texnikamız artıq xarab olub. Tikinti materialına kimi zibilə atırlar. Çox çətin vəziyyətdir. Əhali ümumiyyətlə belədir. Böyük ev tikdirəcək, evdən çıxan bütün hər şeyi zibil qutusuna atacaq. Bu xüsusi xidmət maşınıdır. O blok və ya tikinti materialı içində bunu xarab edir. İki maşın xarab olub. İndi neynəyim? Tender olmadan heç bir iş görə bilmərəm. Mütləq kontrol olmalıdır. Nəzarət xidməti ilə danışdım. Mütləq təmizlik xidmətinə görə ödəmədə müqavilə bağlı. 1200 hüquqi şəxsə xəbərdarlıq etmişik ki, vergi ödəməklə bağlı müqavilə bağlasınlar. Bu məbləq büdcəyə gedir. 250-dən artıq heç biri ortaya çıxmayıb. Nəzarət xidməti bugündən başlasın, ya rəsmi xəbərdarlıq etsinlər. Mən hamısına imzalatmışdım, amma bunun da nəticəsi olmadı. Bir neçəsini cərimələsələr, bəlkə nəticə olar. Düzdür, artıq zibili atmış adamın kim olduğunu tapmaq çətindir, ancaq mümkünsüz də heç nə yoxdur. Koordinasiya ilə işləyin, vergilərin ödənməsi hələ lap mütləqdir. Qanuni şəkildə həll edin, cərimə olduqda 50 qəpik də olsa ödəyəcəklər. Başqa yolu yoxdur, ona görə də bu istiqamətdə çalışın. Cənab Lerinin işindən razıyıq, doğrudan da çalışır ki, əlindən gələni etsin. Qanuni şəkildə necə uyğundursa, artıq nəzarət xidməti bu məsələni həll edəcək. Tədbirdə Marneoli Resurs Mərkəzinin nümayəndəsi Kəmandar İsmailov ictimai məktəblərdə Novruz bayramı münasibəti ilə gedən hazırlıqlar haqda danışdı. O, həmçinin Təhsil Nazirliyinə təmirə ehtiyacı olan məktəblər haqda məlumat verildiyini vurguladı. Novruz bayramı ilə əlaqədar bütün Azərbaycan dilli məktəblər sabah və biri gün tədbirlər keçirir. 21 mart tarixində bütün məktəblərə xəbərdarlıq edilib ki, bayram şənliyində iştirak etsinlər və qonaqları qarşılasınlar. Məktəblər üçün nəqliyyat olsa gəlmələri problem deyil. Eləcə də bayram atributları ilə bayramı qarşılamağa dair qız və oğlan lazım gələrsə məktəb direktoru ilə danışmışam hazırlaya bilər. Məktəblərin təmiri ilə bağlı ətraflı şəkildə məlumatları Təhsil Nazirliyinə vermişik. Qəza vəziyyətində olan məktəblərdə siniflərin dam örtüyünün fotolarını da çəkmişik. Onlar nəzərdən keçirəcəklər və nazirlik qərar verəcək ki, neçə məktəb təmir olunmalıdır. Hələ ki, 3 məktəblə bağlı onlar sənədləri tələb ediblər. Ərzaq Mühafizəsi Xidmətinin nümayəndəsi xidmətlərində olan yenilikdən danışdı. Xidmətimiz yeni aksiyaya başlayır. Martın sonundan Turkuli və Qarayara xəstəliyinə dair vaksinləmələr başlayacaq. Ümid edirik ki, kənd müvəkkilləri bunda bizə kömək edəcəklər. Aksiyanı normal şəkildə təşkil etməkdə onların köməyinə ehtiyacımız var. İdman sahəsində də həmişə olduğu kimi yeni uğurlar var. Marneoli idmançılarının yeni qələbəsindən xidmət rəhbəri Mamuk Anaveriyani söhbət açdı.
Zuqdid ilə cüdoçular arasında yarış keçirildi. Yarışdan bir çempionumuz və 3-3-cü yerimiz var. Eləcə də Rustavi şəhərində sərbəst cüdo üzrə turnir baş tutdu. Turnirdən 2 çempionumuz, 3-2-ci yerimiz və 2-3-cü yerimiz var. Novruz bayramı münasibəti ilə gedən hazırlıqlar haqda Marneoli Mədəniyyət Evinin nümayəndəsi danışdı. 21 mart tarixində Marneoli sakinləri üçün müxtəlif çıxışlar hazırlanır. Novruz bayramı robotu. Bilirsiniz ki, Novruz bayramı bizim rayonda həmişə təntənə ilə qeyd olunur. Bu ildə istisna deyil. Biz martın 21-də səhər saat 10-dan bütün sakinlərimizi dəvət edirik ki, təşkil olunacaq sərgiləri, sərgi satışları izləsinlər. Eləcə də təmənnəsiz olaraq uşaqlar üçün atraksiyonlar qurulacaq. Hər il olduğu kimi bu ildə qonaqlarımız olacaq. Hələ ki bunu vurğulamırıq, sürpriz olsun. Eləcə də Marneoli-də yeni idman növü olan batutda hoppanmanı seyr edə biləcəklər. Məktəb şagirdlərinin hazırladığı sərgilərdə keçiriləcək. Tədbirimiz isə konsert proqramı ilə başa çatacaq. Marneoli Munisipalitetinin icra hakimiyyəti tədbiri sakit rejimdə başa çatdı. Müxtəlif məsələlər və onların həlli yolları müzakirə olundu. Həftə sonu isə rayonda Novruz bayramı təntənəli şəkildə qarşılanacaq. Mart tarixində Marneoli Mədəniyyət Evində Mədəniyyət Evinin əməkdaşlarının təşkilatçılığı ilə Novruz bayramı münasibəti ilə tədbir keçirildi. Tədbirdə gənc və yaşlı nəsil nümayəndələri, şagirdlər iştirak edirdilər. Bayram münasibəti ilə təşkil olunan kiçik şənlikdə yeni fəaliyyətə başlamış Mədəniyyət Evinin yığması olan major qrupu, eləcə də məktəb şagirdləri mahnı oxuyub şeir söylədilər. Tamaşaçılar üçün gülməli səhnələrdə hazırlanmışdı. Tədbirdə hazırlanmış çıxışlar tamaşaçıların alqışları ilə qarşılandı. Gözəl bahar gələndə Adətən biz hər il nə tərki hazırladığımız kimi bir ilə yenə bayram münasibətindən xalqımız üçün, xalqımızı sevindirib şad eləmək üçün həmişə biz bu konsertləri martın 18-i 20-21 arası bu konsertləri biz göstəririk. Azərbaycan xalqımızı, bütün dünyamızı, Gürcüstan xalqımızı, bayram münasibəti ilə cəmaatımızın hamısını təbrik edirəm. Doğru da gözəldir, mən xoşuma gəlir. Gəldi mən xoşuma. Əsəqqalların çıxışı ən çox. Əsəqqalların bu büyük konsertdə iştirak eləməsi. Öyə də bu gənclərin, cavanların, bax, bu ülke əhval ölkəsi doğru da gözəldir. Mən xoşuma gəlir. Mən də qarşıdan gələn Roz bayram münasibəti ilə bütün xalqı, müsəlmanları, Müslüman yaşın Azərbaycan adətini təbrik edirəm. Gözəl bayramda bu yarın əhval yəsi daha da gözəl olsun. Özünü idarə seçkilərində birləşmiş müxalifət müəyyən səslər götürəcək, ancaq rəqabət apara bilməyəcək deyə David Daçiyaşvili qeyd edib. Onun izahatına görə müxalifətin birləşməsi halında prorusal istiqamətdə daha bir açıq qeyddən başqa şübhəlidir ki, konkret proqramları olsun. David Daçiyaşvili özünü idarə seçkilərində Milli Hərəkatın namizədinə də toxunub. Onun sözlərinə görə Georgi Vaşadze Nika Melayanın xeyrinə öz namizədliyini geri çəkməli deyildi. Partiyanın seçki namizədi yalnız referendum ilə çıxmalı idi. Ancaq o həmçinin bildirir ki, Nika Melayan Tbilisi mer seçkilərində konkret namizəd olacaq. Xatırladaq ki, özünü idarə seçkiləri iyunda baş tutacaq. Cəmiyyət çoxdandır ədalətin bərpasını tələb edir deyə Mamuk Arışici Erikli Koduanı günahlandırdığı zaman qeyd edib. Arışici keçmiş Daxili İşlər Nazirliyinin vəzifəlisini günahlandırmaqda çətinlik çəkir. Ancaq o bildirir ki, Koduanın cinayət tipli işləri haqda cəmiyyət çoxdan bilir. Keçmiş Daxili İşlər Nazirliyinin əməkdaşı İrakli Koduanı prokurorluq xidmət səlahiyyətlərini aşdığına və xidmət vəziyyətindən istifadə etdiyinə görə günahlandırıb. İş üzərində Gürcüstan Cinayət Məcəlləsinin 180-ci maddəsinin 3-cü hissəsinin A və B aşağı bəndi və 333-cü maddənin 1-ci hissəsinə əsasən istintaq başlayıb ki, 9 ilə qədər azadlıqdan məhrum olmanı nəzərdə tutur.